Sevgilim, nasıl olup? Yok. Özün dememiştin ne vaxt sen yıkabilirsin. Ben de darıxdım, yığdım. Yaxşı edəmsən sevgilim. Yox, yəni gecə görüntülü zəng vurdum deyə dedim bəlkə nəsə olub. Yox, heç nə olmayıb. Dedim heç olmasa səsini eşidim, üzüvü görüm. Səhv eləmişəm? Yox, yaxşı edəmsən. Elə mən də sənə zəng eləyəcəkdim, amma sən məni qabaqladın. Anar, zəng vurmaq istəyən zəng vurar. Nə vaxt zəng vuracaq? Sən ağlayırsan. Yox. Sadəcə sənin üçün çox darıxıram. Yanımda deyilsin. Mən də sənin üçün darıxıram, Rey. Darıxsaydın yanımda olardın. Mən burada tək tənha qalmazdım. Yalan deyirsən, Anar. Yalan deyirsən. Asil, yaxşı da belə danışma, nə olar? Bax, sən tək deyilsin, eşidirsən məni. Mən varam. Mən sən olam, sən də mənim. Biz varıq. Səni çox sevdim. Yetiş, ağlam. Əclafa bax, məni aldadır. Barışda xəbərsiz gəldim. Kimləsə danışmalıyım, rəyim partlayır. Allah. Mane oldum deyəsən. Nə gözəl süfrə hazırlamışsan. Xeyirdir mi? Evli deyil dönümümüzdür. Ay. Üzürlü sayda əl boş gəlmişəm. Tamam unutmuşam əzizim. Təbriklər, təbriklər. Xoşbəxt olun. Bir yastıqda qarayın. Ramil hanı bəs? Ramil bəyin həmşəki müvacib işləri var. Bugün necə yəni? Neyse, geç hala işlerim. Fikir vermem, bütün kişiler belədi. Eşi, bak bezmişəm sizin ərlərinizdən. Sizi çok incidirlər. Elə belə baxanda da dost olub mənə bir xeyirlər dəyməyib, ancaq ziyan vurublar. Bak o Anar var ha, o Anar. Bak sənə deyirəm, bir gün o adam mənim əlimdə qalacaq. Bak sənə söz verirəm. Niyə, nə olur ki yenə? Ay kız, nə olur? Yani. Sevda, sənə bir söz deyəcəm. Ancaq özümü möhkəm tut. Nəsə olub Anara? Hazırsan? Hə, denəndə. Aysel hamilədir. Nə? Anar dedi. Əşi, yox, ona da bugün mən demişəm. Xəbəri yox idi. Də
Demek ki Aysel senin xəstəndi. Başka necə ola bilər? Nigar bilir bunu? Yox. Xəbəri yoxdur. Sən də heç nə demirsən. Necə ola bilər bu? Anar indi bir qələt deyilər. Uşaq hardan çıxdı? Uşaq nə yiyəcək indi bu? Hələ mənə bilirsən bugün nə deyir ana? Deyir, mən onların ikisini də eyni anda sevirəm. Mənə çatmır, bir kişi iki qadını necə eyni anda sevə bilər? Mən bilmirəm, bəlkə sən bilirsən, hə? Nə bilmirəm, hardan bilim, söz deyirəm. Mən düşünürdüm ki, indi ötəri həvəsdir də, yəni bitəcək bir iki günə. Əşi, mən də elə düşünürdüm ki, yəqin 3-5 günlük bir maceradır. Ümumiyyətlə, mən Nigarın yerində olsam, bir gündə anardan evli qalmıram, boşayaram geçsin. Heyf ki, ortada Murad var da. Uşaq olanda biraz çətinləşir. Leyla, uşaq olmasaydı, boşanmalarına razı olardım. Əlbəttə razı olardım. Yadda saxla, xəyanəti bir halda bağışlamaq olar. Əgər ortada uşaq varsa. Sevda, Sevda qurban sənə. Sən üstüvə götürmə ya bu sözü. O sənə aid deyil. Ramil heç vaxt sənə qarşı belə hərəkət eləyə bilməz. Bax, ürəyi buz kimi saxla. Eşidirsən məni. Necə yadım bunu çıxmalı? Boşuna məni.
Əriniz sizi ağladırsa... Nigar xanım, sizin maddi durumunuzun detalları haqqında da danışmalıyıq. Nigar xanım, siz boşanmaq istədiyinizə əminsiniz? Baxın, bir qadın əlini bir dəfə başqa qadınlar tutandan sonra hər şey dəyişir. Daha heç əvvəlki kimi olmur. Amma bir məsələ də var ki, qısa, hansısa bir dəyəri olmayan, qeyri-ciddi münasibət olduğunu düşünüb, buna göz yumub, ərinizi də bağışlaya bilərsiniz. Ya da ki, boşana bilərsiniz. Sizə məsləhətim odur ki, qərar verməmişdən öncə, yaxşı-yaxşı düşünün. Heç. Mən sizinlə əlaqə saxlayaram. Sağ ol. Sağ ol.
Necəsən? Yaxşı. Nilay, bu yanındakı kim idi? Atam, məni görməyə gəlmişdi. Bugün də onunla qalacam. Bütün gün bir yerdə vaxt keçirəcəyik. Ona görə ola bilərsən məktəbə gəlmədim. Atan üçün çox darıxırsan? Hə, çox darıxıram. Əslində bilirsən, bu həftə sonu gedəcəkdim yanına. Amma nəsə təcili işi çıxdı. Ona görə bugün özü gəldi mənə görməyə. Anan matın ayrılandan sonra ananla qalmağı sən seçdin? Atan niyə atıb ki səni? Atam məni atmayı, başa düşdün? Kişilər təkcə uşaq saxlaya bilmirlər. Həmişə belə deyir mən anam. Nəysə, mən dərsə girirəm, gəlirsən? Hə, gələcəm. Mehriban qızdır. Özdə maşallah çox gözəldir. Hindikilər iki gün bir gün orta. Xaricdə oxuyan kimi xaricdə qalmaq istəyirlər. Amma Aysə oxudu, geri döndü, qayıtdı, gəldi bura. İndi də başını aşağı salıb, maşallah, öz işi ilə də məşğuldur. Aysəldən bir dənədir. O bizsiz qala bilməz. Aysəli, mənim oğlum keçən dəfə Aysəli molda görüb. Hələ oradan buradan ayaqüstü söhbət elədilər. Heç mənə deməyib. Xəbərim yoxdur. Ay qızlar, yadınıza gəlir. Uşaqlıqda bir yerdə necə saatlarla oynayırdılar. Nə yaxşı idi. Hə, yaxşı yola gedirdilər. İllər tez keçir, uşaqlar böyüdü. Amma biz qocalırıq. Ay Sevr, bilirsən də, ailə universitetə Amerikada qırmızı diplomla oxudu, qutardı, gəldi. Özü də iş güc sahibidir. Maşallah, özü də olub boy, buxununa yaraşıqlı bir oğlan. Allah yolunu açıb eləsin. Amin, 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 amin. Əlinin də maşallah hər şeyi var. Maşını, işi, gücü, evi. Düşünürəm ki, Kumar artıq onu evləndirməlidir. Vaxtı da gəlib. Hər şeyi də var, nəşin geciksin ki? Deyilmi qızlar? Allah qismətini gözəl eləsin, inşallah. Amin, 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 amin. İnşallah, inşallah. Amma deyirəm ki, bir Əli də özümüz kimi, belə yaxşı, yarlı yataqlı. Ağıllı başdı. Bir qızla evlənsəydi nə yaxşı olardı. Çox gözəl olardı. Məncə elə Əlinin ağlında kimsə var. Elə deyil, Xumar. Hə? Deyirəm, Aysevir. Əli ilə Aysevir məncə bir-birlərinə çox da qəşək yaraşarlar. Qısara, qoca hardan gəlir belə-belə şeylər? Sevir, sən də o dəqiqə yox demədən. Bir fikirlər, biz də tələsmirik ki, mənim oğlumun fikri ciddidir. Hakim əlim, inandırım sizi, mənim bu yaşıma qədər içki tutmayıb məni. Amma bu anarın ad günündə heç bilmədim nə tər oldu, havadan idi.
biter oldum. Olabilir. Her şey olabilir. Salam. Salam. Deyilsen uşağı dünyaya getirmek için besin. Bəli. Sevgilim mənə söz verib ki, arvadından boşanacaq, mənlə evlənəcək. Ailəsinə xəyanət edən insana inanırsam sən, demək çox sağsın. Mən ona inanmıram. Bizim münasibətimiz ciddidir. Ötəri bir şey deyil. Doğrudan? Doğrudan. Biz bir-birimizi çox sevirik. Yəni bizim münasibətimiz 2-3 günlük münasibət deyil. Düz 2 ildir bir yerdəyik. 2 il də məncə az vaxt deyil. Neçə vaxtı görüşürlər? De! Hətta bu yaxınlarda ikilimizi qeyd elədik. İki ildir bir yerdəsizsə, nə əcəb bəs arvadından boşanmayıb? Hər şeyin bir vaxtı var. O vaxt da indidir. Bir də mən ona güvənməsəydi, bu kitabı niyə alırdı? Nigar xanım, sizə uğurlar. Görüşərik. Neçə vaxtı görüşürüz? İkildi bir yerdə. İnan ki, ciddi bir şey deyil. Hətta bu yaxınlarda 3 ayda. İkilimizi qeyd elədi. 2 ildir bir yerdəyik. Getdin, qəşəng, Toral, qəşəng, heyf, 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 eyb yox, eyb yox. Ata, görəsən qarabaq udacaq? Udacaq, udacaq.
Belə baxanda yaraşıqlıdır. Mən bir zaman nə vaxt görmüşdüm, uşaqlıqda bu boyda idi. Ondan sonra görməmişim. Yox, mən Aysel ilə danışmadan nə deyə bilərəm ki? Yaxşı canım mənim, danışarıq. Nə danışacaqdım mənimlə? Sən düzəlmədin? Yaxşıyam. Nə danışacaqdın? Nə məsələdir? O gün Əli ilə rastlaşmışsan? Əli? Əli də xumarın oğlu. Hə, o gün molda rastlaşdıq. Nə olub ki? Yaraşıqlıdır ya. Səni boşa düşdüm. Nəsə mən gedirəm yatmağa. Gecən xeyrə. Bir də belə söhbətlər olmasın. Tərs keçiddi, zələn döyür kimi. Qərbə səs gəlir, Rami. Ay, Rami. Qərbə səs. Sən oradan gəlmişsən. Necə girdin evə? Necə girdin? Biz qapını açıq qoymuşduq. Ayyoo. Sən məni uyatdın. Çəkili. Mən sənə nə verim? Nə? Acımısan sən? Hə? Qubuqun nə var sənə? Qubuqun, qubuqun. Çıxı. Alın Fərid bəy, işidirəm. Nə qərara gəldiniz Nigar xan? Boşanıram. Deyin, mən neynəməliyim? Əla, maddi məsələlərin detallarını danışmalıyım.
Mən heç nə bilmirəm, pul işinə baxır. O niyə? Bilmirəm, mənim başım çıxmır o məsələlərdən. Mən heç vaxt qarışmamışam. Yeni bir layihə üzərində işləyir demişdiniz. Yəqin ki, gəliri yüksək olacaq. Deyəsən, dəqiq bilmirəm. Deyirdi, işləri yaxşı gedir. Fərid bəy, bu işlər mənim ürəyimi sıxır. Əsəb keçirdirəm. Mən uzatmadan bu işi nöqtə qoymaq istəyirəm. Bilirsiniz, Anar bəy qanunla bu vaxta qədər qazandığım malın, mülkün, pulun yarısını sizdən ala bilər. Əgər siz boşansınız. Ağdadan odur. Xəyanət eləyən odur. Mən deyiləm. Mən deyiləm. Sabahın xeyir. Sabahın xeyir. Heyranam da sənə. O boy deşin yüzün arasında səhər tezdən idmanada durursun. Mənə bax. Axşam da deyəsən yaxşı yatmamısan.
Bu da sizin bizdən istədiyiniz hesabların çıxarışı. Təşəkkür edirəm. Əslində sizlə maraqlanıram. Deyəsən işləriniz yaman çoxdur. Düzdür, amma bundan sonra nə qədər məşğul olsam da özüm gələcəm. Həmişə bu işlərlə anar məşğul olurdu. Amma onun da bu ara biraz işləri var. İşi yüngülləşsin biraz. Əslində yoxlanmağa bir şey yoxdur. Sadəcə ödənilməmiş faiz borcunuz var. Kredit filan? Xeyr, daşınmaz əmlak krediti. Yoluna qoyaq. Keçən ay oğlunuz üçün ayırdığımız